Koronavirus infeksiyasının daşıyıcısı məşhur aktrisa Olga Kurlenko xəstəliyə qarşı necə mübarizə aparacağı barədə Instagram hesabında izləyicilərə tövsiyələr verib. Belə ki, aktrisa Londonda həkimlərlə məsləhətləşib. Onun sözlərinə görə, parasitomu yüksək temperaturda və ağrıda içmək mümkündür. İmmuniteti yüksək tutmaq üçün aktrisa S, Y, D, B5 vitaminləri, həmçinin sink və curcumin istifadə etdiyini də bildirib. O, bu əlavələrin koronavirusu müalicə etmədiyini, ancaq immunitet sisteminin bununla mübarizə aparmağa kömək etdiyini vurğulayıb.